Ya Allah, xoş gördüm hər birinizi, xanımlar və cənablar. Bu gün sizlərə 5 sot torpaq sahəsində yerləşən tam əşyalı bu evin təqdimatına gəldik. Amma hər zaman dediyim kimi, bax bu sözümü unutmayın. Evlərinizi məndən belə alsaz, təmir və tikintini yoxlatmağı yaddan çıxartmayın. Bu sizlər üçün böyük bir fayda verəcək. Evimizin qiyməti 520 min manatdır, 170 kvadratdır. Təqdimatımız başladı. Evimiz Mərdəkanda daimi yaşaya biləcəyiniz bir yerdədir. Bravo Marketin yaxınlığında, yol qırağında yerləşir. Allah hər birimizdə bax belə gözəl evlərdə qocalmağı nəsib eləsin. Şəliyini göstərdi kameramız sizlərə, giriş tərəfini gördünüz və burada da baş tərəfində besetkası, tam əşyalı bir evdir. Başda da sanitar qovşağı. Qarşısında 8 metr uzunluğunda, 4,50 enində, 1,60 dərinliyində hovuzu, hovuzun uzunluğu 10 metr idi. Sözün açığı, özüm o qapını açanda özüm belə şoka düşdüm. Sizlərlə bərabər bu evi gəzəcəm. Necə gözəl dizayndır. 45 kvadratlıq zal. Əllərinizə sağlıq qardaş. Gəl bu gözəlliyi özün gözündən gör. Qarşısında terası. Yataq otağı özünün sanitar qovşağı. İkinci yataq otağı özünün sanitar qovşağı. Üçüncü yataq otağı. Dördüncü yataq otağı və özünün sanitar qovşağı. Ümumi sanitar qovşağı. Mən bu evi sözün əsl mənasında çox bəyəndim. Əgər siz də bəyəndinizsə, like düyməsinə toxunmağı unutmayın. Kanalımıza abunə olun. Allah hər birimizə bax, can sağlığı və ruzu versin, belə gözəl evlərdə yaşayasınız. Özünüzdə müğayət olun. Hələlik.